see the sun. Side by side our fears are done. All the good times just begun. Gençler. Saat duran. Hadi bela, səhər saat. Səhər saat getdi deyim. Deməli, atlar gəlib bizi götürəcək, yavaş-yavaş havaliyə doğru yerləyəcək birazdan. Gecəni rahat yatdıq. Hava qəşəng idi, nə istəyirdi, nə soyuq idi. İndi də ki, səhər yeməyini yiyib yol çözəcəyik. Hadasa 3 saat atla yol getməliyik. 4 dənə at olacaq. Eşəm biz qorxur atdan, amma məncə heç olmaz, bacarar. Belə. İndi səhər yeməyimizi yiyək, ondan sonra da yola çözək. Orxan, məlumat ver görək, indi mi? İndi səhər saat, dəyin görüm neçədir? 8, yola düşürüz Qanstar şəlaləsinə. İnşallah gedək çataq yanına, oradakı mənzərələri görəcəksiniz. Nə dərəcədə gözəllik var orada. Bacardığımız qədər çamadan sumkalarımızı azaltdıq. Minimallaşdırdıq sumkaları. Demalar ki, yoxdur. Demalar ki, yoxdur. Siz de çok sağ olun ki biz de acil konuşuyoruz. Atları yerleyerek. Atlar hazırlanır yola düşmek için. 4 at. O birler arada da arka da. Geçen. İşte ki sen biraz heyecanlısın, ne göre? İlk defa da atamıyorum. Sen 6 saat təxminən atla yolculuğa gidiyorsun hiç. Mənim xalavlı da öyleydi. Askerdindadır. Birinci defa da atamıyordu aslında. Ya artık ilk defa atamıyormuşum ona göre. Haberim yok. Git odur attan düşe attana. Kimin sesiydi o? Git odur her əzaba qatdana. Git odur attan düşe attana. Atlar yəhərlədik, yola düşdük. Getdik. Yavaş hoş kənddən çıxırıq. Deməli, belə. Elşən açığı biraz ürək eləyə bilmədi, biraz narahat idi. Biz də fikirləşdik ki, indi narahat olub, sonra da o narahatçılıq nəyəsə gətirər, yıxılar, nəsə olar. Sonra nə narahatçılıq, qanqaraçılıq olmasın, ona görə qərərə gəldi ki, Elşən qalsın, istirahat eləsin. Biz yola davam edəcəyik. 3 at, 3 igidlə. Elşən də getdi, amma belə, indi yola gedirik. Haradasa 2 saat, 3 saatlıq yolumuz var. Bir dəfə sürmüşdüm o şeydə, Wyoming kitabında, o vaxt Vigarla. Ondan sonra biraz elə o təcrübələr qalıb yəni. Belə. Bakın sen necəsən? Yaxşı. Sen necəsən kişi? Bu yaxşıdır. Bir sözlə yola düşdük artık. Bu dəqiqədən sonra bütün vlogu Orxan üzərində götürürük. Take me back, take me back to the old dirt road where mama and papa used to go. Let's sing all them songs from a long time ago and pine for them old days of yore. Well, let me run through the breeze like the leaves on the trees. Let me fly like the leaves when necədir vəziyyət? Vəziyyət əladır, sağ olun. Bir, bura haradır? Orxan, buranın sayıları yaylaqdır. Bura yaylaqdır. Biz indi birazdan Ağdam Kərələ çatasıyıq. Ağdam Kərəl kəndi tərk olunmuş bir kənddir. Hə, atlarımızı bağladıq.
Yavaş yavaş itler bizim korkuttu artık. O itten ehtiyat eder abi çünkü. Yaxşı. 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 Kardeş de burada yatır. Geçen çadır var. Ben oruvadı süslenir. O it ömür boyu eledi de. Gidip öşellenir oruvadı. Dağ kayganağı. Ben biraz çatıya bəsli çökülüş var. Sözler konuşuyorum. Sen danışma, ben danışamadım. Yine görsünler. Bir atarsan il, vay vay atacaksın, bir de var bilmek, bir de var bilmek. Ki he? Bir il 6 ay ben elimde olup da ben oynan belki milyondan patron atmışım. Milyonla. Ben bugün de apar... Söyüş söylemedim, ötürük. Bugün de aparsa vay, ben yardımdan hiç ne çıkmıyor. Yılar yapmak için yardım, bana bir adım. Ben bir adım yapayım. Mən belə yeməyimizi yedik. Dağdan adamlarıq, yəni deyərsən bu nə gəldi tanışır deyə var. Yox, yox. Olan hamısına dit-dit qoyarıq, qutaraq gedər. Həm də. Söyləyirsən. Dit-diti bildin nə, yəni deyərsən ağzına gələn danışılan təbiyyətimiz verir. Yox, nəyi təbiyyət? Qəşəngdir. Allah, indi yavaş yavaş yola düşürük. Gedək görək başımıza nə gəlir. When the sun's going down, no stars in the sky, I'ma head down the road, across county line, where they roll up the smoke, they pour beer and wine, and hearts break on the jukebox, where the neon stars. Where the neon stars shine and the whiskey flows in the dark of the night, where the neon stars shine. Ha. Ayaklar dağılır. Geldik çattık axır ki istediğimiz mekana. Garip kardeş, ne inirsen burada? Size bir çay tutacağım Allah koysa. Sağ ol. Arsa bir 2-3 saat çekti bizim buraya gelmemiz. Atlar bizi öğreşip veriyor. Onlar artık harada gitmeylerini, nece geleceklerini bilirler. Biraz bu at sürmeyen adam için atın üstüne oturmak 3 saat çetindir. Adam ayakları ağrıyır. Ama maralı geçti, çok geçen geçti. Yani hiç yorgunluğum yoktu. Normalde yani at olmasa bu yolu belki 6-7 saatte kıyada gelecek. Ama şimdi gelmişi hiçbir yorgunluğum. Düz biraz ayakta şey var, böyle lezzeler falan biz geldim ama hiç de yoktu. Yani hiç yorgunluk yok. Biraz duman var ama şelaleye kalkacak şimdi. Şelaleye de kim? Sonucu çengire göre ne olur? Göre başımıza ne geldi? Yelgin ki islanacak orada biraz. Ne? Onun için gelmiş bir de bırak. Bela. Demek böyle, yemeğimizi yedi, çayımızı içti, suyumuzu içti. Şimdi yola sürü şelaleye doğru. Biraz yaşlı oralar. Ona göre değişik paltar götürmüşük. Bir de ki değişik, hele bir şelaleye girende paltarımızı değişip gireceğiz. İki kaydımda yaş kaydımıyak. Arif kardeşler ki, bizi bu kadar gözleyecek ki bizim şeylerin yanında yanacak. Böyle.
20 dakika yakın ki oradayız. Onza batastar. Hanke, evet. Orası sürünecekti, oraya koy ayağı. O hiç olmaz, bas oraya. Ay sağ ol. Gel. Çantaları, drone'u koyduk mesela orada. Orkan'ın ayakları yaş olur sanırım. Bir tane aramızda Asim kardeşin, yani hiç devam ediyor. Bir tane ama mecbur değiştirdik çocuklar. Devam ediyoruz, çatmışız şövalye. Görün olur. Geldik. Oh. Burası dehşem. Bir şövalyeleyim. Bu dehşetti. Bir oldu. Dayanma oldu. Külek ve bunu bize getirdiğim su. Çekilişleri eledik. Geçtik. Böyle drone kalkmağa hazırlaşır. Bakalım bir tane o yukarı işareti var ha. Aha, basın. Ha. Bir tane de ortadan sıfır sıfır. Deməli belə dostlar, bu artıq yəqin ki mənim son videomdur bugünkü Zaqatala yürüyüşümüzdən. Buradan hər kəsə təşəkkür edirəm, bütün dostlara, bu işdə əmək keçən hər kəsə, Əhmədin atası Süleyman dayıya, burada Orxan çox kömək elədi, Arif çox kömək elədi, Elşən sağ olsun dostum, Elşən yəni, sağ olsun mənə hər yer apardı, yəni dostlar çox sağ olun. Biraz bizim fikirli edən bu səfərdə oldu ki, ordumuzun dövlətimizin müharibə şəraitində olmağı biraz bizi stresə saldı. Ümid edirəm ki ən tez müddətdə qələbə xəbərlərlə bizi sevindirərlər və lazım gəlsə biz də istər Orxan, istər mən, istər Elşən, yəni var gücümüzlə, qanımızla, canımızla bu vətənə xidmət etməyə hazırıq və borcluyuq. Çox sağ olun dostlar. Əsrarəngiz bir səfər oldu, əsrarəngiz bir gözəllik. Sonra demək istəyirəm ki, necə deyir, bəlkə bu yerlərə bir də gəlmədim, inşallah gələrəm. Duman salamat qal, qaz salamat qal. Hələlik dostlar, görüşənərək.